Biz elə bir şəhər quracağıq, elə bir ağdam quracağıq ki, bütün dünya üçün örnək olacaq. Prezidentin bu sözləri deməsi təsadüfü deyildi. Çünki ağdam işğaldan azad edilmiş şəhərlər arasında ilk bərpa olunacaq şəhərdir. Üstəlik prezidentin çıxışının Respublika gününə təsadüf etməsi də zaman və məkan anlayışının uğurlu seçimindən xəbər verir. Həmin gün həm də ağdamın baş planı təqdim olunub. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası nəticəsində Ağdam rayonunun quruculuqla bağlı inkişaf planları təsdiq edilmişdir. Və burada bir çox sosial layihələr icra edildi, bir çox məktəblər, muğam mərkəzi, uşaq xəstəxanası, mərkəzi rayon xəstəxanası, Olimpiya mərkəzi, infrastruktur layihələri icra edilmişdir və deyə bilərəm ki, ölkə üzrə olan göstəricilərdən daha da yüksək göstəricilər burada var. Qazlaşma təxminən 100%-dir. Elektrik enerjisi, su ilə təchizat, 150-dən çox artezian quyusu qazılmışdır çünki mənfur düşmən bu bölgəni sudan da məhrum etmişdir. Bir sözlə, işğal dövründə Ağdam rayonunun inkişafı ilə bağlı çox ciddi addımlar atılmışdır və Ağdamdan olan məcburi köçkünlərlə, dəfələrlə görüşlər əsnasında deyirdim ki, torpaqlarımız Ağdam şəhəri və bütün rayon azad olunandan sonra daha da gözəl şərait yaradılacaq. Və bugün sizə təqdim ediləcək Ağdam şəhərinin baş planı bu sözümün təsdiqidir. Biz elə bir şəhər quracağıq, elə bir Ağdam quracağıq ki, bütün dünya üçün örnək olacaqdır. Ağdamda, o cümlədən işğaldan azad olunmuş digər ərazilərimizdə bərpa və yenidən qurma prosesləri intensiv mərhələyə qədəm qoyub. Ağdam rayonunun baş planının təsdiq olunması, burada sənaye parkının əsasının qoyulması, ağıllı şəhər və ağıllı kənd modellərinin istifadə edilməsi, buranın qısa zamanda bərpası eyni zamanda iqtisadiyyatının inkişafından xəbər verir. Nəzərə alsaq ki, Ağdamda əsası qoyulan sənaye parkı praktik olaraq Ağdamın, beləcə də ətraf rayonların sənaye mərkəzinə çevrilməsinə imkan verəcək. Sənaye parkında inşaat materialları, emalizli kənd sərti məhsullarının istehsalı, o cümlədən şərab, gübrə və digər məhsulların istehsalı həyata keçiriləcək. Eyni zamanda xidmət və soyuducu anbarları da fəaliyyət göstərəcək ki, bu da sənaye parkının imkanlarının geniş olacağından xəbər verir. Digər tərəfdən sənaye parkında 110 milyon manata yaxın sərmayə qoyuluşunun həyata keçirilməsi nəzərdə tutulur. Bu 33 sahibkarın prosesə cəlb edilməsi, bütövlükdə 330 vətəndaşımızın işlə və xüsusən də ixtisaslı kadrları tələbin ödənilməsi yolu ilə işlə təmin olması imkan verəcək. Bu baxımdan yeni yaradılan sənaye parkı həm də məşğulun təmin edilməsi baxımdan vacib layihələrdən biri kimi qiymətləndirilir. İşğaldan azad olunmuş ərazilərimizdə yaşıl zona yaradılır. Bu artıq həmin ərazilərimizdə olan enerjinin alternativ mənbələr hesabına ödənilməsi anlamına gəlir və gözlənir ki, gələn ilin birinci yarısında bütövlükdə işğaldan azad olunmuş ərazilərimizdə elektrik şəbəkəsinin infrastrukturun qurulması yekunlaşacaq. Daha sonra isə mütəmadi olaraq yaşayış məntəqələrinə və inzibati binalara, inşa edilən inzibati binalara enerji təminatı həyata keçiriləcək. Bu baxımdan alternativ enerji mənbələrindən istifadə edilməsi, həm işğaldan azad olunmuş ərazilərimizdəki potensialın istifadə imkanlarıdır. Nəzərə alsaq ki, Azərbaycanın mineral su ehtiyatlarının təxminən 35%-i işğaldan azad olunmuş ərazilərimizin payına düşür. Artıq İtaliya şirkəti tərəfindən 5 yarım stansiyanın inşa edilməsi həyata keçirilir. Arasay üzərində 2 su elektrik stansiyasının inşaatı başa çatmaq üzrədir. Bu isə o deməkdir ki, işğaldan azad edilmiş ərazilərimiz enerjiyə olan tələbatını alternativ enerji mənbələri hesabına həyata keçirəcək və nəticə etibarilə biz yaşıl zonanın Qarabağda formalaşmasını təmin edəcəyik. Bu isə həmin ərazilərdə tətbiq olunan modelin gələcəkdə digər ərazilərimizə transferinə imkan yaradacaq.